son əziz və dəyərli müəllimlər. Sizinlə bu gün 9-cu sınağımızın izahına baxacağıq. 1-ci sualdan başlayıq. 9-a bölündükdə qalıqda 7 alınan 3 dənə 3 rəqəmli ədədin cəmi ən az neçə olar? Onda mən 9-a bölündükdə qalıqda 7 alınan ən kiçik 3 rəqəmli ədədi tapmalıyam əvvəlcə. 9-a tam bölünən ən böyük 2 rəqəmli ədəd 99dur. 99-un üzərinə həmin 7 qalığı gəlsəm, olacaq 106. Deməli, 9-a böldükdə qalığıda 7 alınır. Ən kiçik 3 rəqəmli ədəd 106-dır. Bu ilki budur. Bəs növbətləri necədir? 9-a bölünən ədədlər 9 vahid 9 vahid artırır. Onda 106-nı 9 vahid artıraram. 115, 115-i 9 vahid artıraram. 124. Bax bu 3 dənə ədədin Cəmin istəyir bizdə. Onları cəmləyərik. 5 1 yadda 4 3 345 A variant. Ədəddəki 2 rəqəminin mərtəbə vahidi, 4 rəqəminin mərtəbə qiymətlərinin cəmini tapın. 2-nin mərtəbə vahidini istəyirsə, 2-lərin yerinə vahid yazırıq, yəni 1. 4 ədədinin rəqəminin mərtəbə qiymətlərinin cəmini istəyirsə 4-ün yerinə öz qiymətini, yəni 4 yazıram. Qalanlarına isə 0, 5-ə 0, 1-ə 0, 3-ə 0. Ədədin əvvəli 0-la başlaya bilməz. Ona görə bunu silirəm və qalıq 104104. D variantı. Neçə qram? Cavabı qramdan istəyir. 1 tonun 1000 kq-dır. tapların hepsini kilograma çevir, sonra grama çevirəcəm. Və istəsənsə hepsini birbaşa grama çevirə bilərsiz. Amən əvvəlcə kilograma çevirəcəm. 1 tonun 1000 kq-sı, 2 tonun 2000 kq. 2000 kq-dan çıxıram. Milliqramı qrama çevirəndə 1000-ə bölürük. Olur 4000 qram. Qramı da kilograma çevirəndə yenə 1000-ə bölürük. Olur 4 kq. 2000 kq - 4 kq = Bu 10 sentin 100 kq-sa, 13 sentinlərin 10-cu vururam 100-ə. Olur 1300 kq. Hesaplasaq 2000 kq - 4 kq + 1300 kq. Olur 2100, baxın, 2000 e, 2000-də 1300 gələndə 23 e, 3300, 3300-dən 4 çıxanda 3300-dən 4 çıxanda 2996 kilogramı Kilogram da qram çevirəndə 1000-ə vurulur. Yəni 2996-nın arxasına ee arxasına 3 dənə sıfır atırıq. Deməli 2000 - 4 / -1300. Kalklıq düzərləyək. 2000 - 4 / -1300. 3296. Deməli 2000, hə, 3000. 3296. 1 kq 3296 kq-ı qrama çevirəndə arxasına 3 dənə sıfır atırıq. Deməli 3296 3296 200 Arxasına 3 dənə sıfır aldığımız cavab budur. 3 milyon 296 min. Yəni E variantı. 25 suallıq imtahanda Deməli imtahanda düz və səhv cavablar olur. Düz cavabların sayını x, səhvlərin sayını y yazırıq. 25 suallıq imtahandırsa x + y = yazıq. 25. 25. Şagird cəmi 100, 102 bal toplayıb. Hər düz yazılan sual 6 bal qazandırır. Bir düzün 6 bal qazandırırsa x dən düzün olar. Olar 6x. Burada həmişə çıxıq qoyuruq çünki səhv suallardan bal silinir, bal çıxır. Ona görə çıxıq qoyuruq. Deyir ki, hər 3 səhv bir doğru cavabı silir. Üç səhvin bir doğru cavabı silir. Bir doğru cavabın 6 balı idi. Üç səhvin 6 bal silir. Bəs bir səhvin neçə balıdır? Bu lazımdır bizə. Üç səhvin 6 bal çıxarsa, bir səhvin 6-nı bölürəm 3-ə. 2 bal silir. Çıxıram 2 virəci. Bərabərdi 102 bal yığıb axırda. Bərabər 102. Sistemi həll etsək, e, x hərəkətənliyi 2-yə vururam. Olur 2x y-ləri ixtisar almağa çalışıram. 2x + 2y = 2-ni 25-ə vursam 50. 6x - 2y = 102. Sistem tənliyi tərəf-tərəfə toplasaq y-lər ixtisar. 2x + 6x olar 8x = 50 ilə 102-nin cəmi 152. 152-ni də 8-ə böləndə 19. x-i tapdım 19. Deməli 19 də sorunun düz cavabıdır. Bizadir, sual, necə suala səhv cavab verib. 1-ci tənlikdə x-in yerinə 19 qoyun. y = 25 - 19. y = 6. 6 tələbə suala səhv cavab verilibmiş. Səhv cavabların sayı 6, B variantı. Leyla sıranın əvvəlindən 12-ci, günə sıranın axırından 19-cıdır. Aralarında 3 nəfər varsa, sırada ən az necədən var? Sıradakı adamların sayını ən az istəyəndə 12 ilə 19-u cəmləyib çıxırıq aralarındakı 3 nəfəri, bir də çıxmalısınız Leyla ilə Günelənin özün 2 nəfəri. Alacağıq 26. D variant. Əgər ən çox istəsəydi, onda 12-ni, 19-lu və aralarakı 3 nəfəri toplayardı. Ən çox istəsəydi 34, -da. amma bizdən ən az istəyirdi 26. İki ədədin nisbətindən ke nisbəti x/y-dir. Alınan natamam qismət 7, qalıq 9-dur. Bölünənənin, yenə yəni, bax bu x-in ən kiçik qiymətini tapıb. Onda x-in ən kiçik qiymətini tapmaq üçün y-ə ən kiçik qiymət verməliyəm. Qalıq 9-dusa, y qalıqdan bölən qalıqdan böyük olmalıdır. y ola bilər 10, 11, 12. Bəs bunların ən kiçiyi nəcisidir? 10. Məcbur bölünəni tapmaq üçün ölənə nətamam qismətə vurub y-i vururam 7-yə. Y yerində 10 var. Onu vururam 7-yə. Üzərinə qalığı, yəni 9-u gəlirəm. Olur 79. C variantı. Kassada ümumi dəyəri 745 manat olan 5 manatlıqlar, 10 manatlıqlar və 20 manatlıqlar var. Kassada ən azlı çeşinəsi var. Kassadakı kağızların sayı, əskənəslərin sayı az olsun, az olması üçün İri pulu çox götürməliyəm. Dəyəri böyük olan pulu çox götürməliyəm. Onda digərlərini az götürməliyəm. Deməli, bir dənə 5 manatlıq, bir dənə 10 manatlıq götürsən, yəni 15 manat. 745-dən 15 çıxanda 730. 730 20-yə bölünmür. Onda bir dənə 5 manatlıq, 2 dənə 10 manatlıq götürürəm. Bir 5 manatlıqdır, 5 manat, 2 dənə 10 manatın olur 20 manat. 5 manat 20 manat. Bu ikisi 25 manatdır. 745-dən 25 man çıxanda qalıq 720 man. 20 manlıqların cəmi 720 evdir. Neçədənə 20 manın 720 man edir? Baxın, 720-ni bir kənarda bölərəm 20-yə. Sıfırlar ixtisarı 70-i 2-yə böləndə 36. 36 dənədə 20 manlıqlar var imiş. Kassada ən azı çeşki nəsə var. Bunları cəmləyəcəm. 1 dənə + 2 dənə + 36 dənə eləcə 39. Axırda bunları cəmləyirik. 1 2 36-nı topluyuruq. 39 D variantı. Günün sonuna 4 saat 40 dəqiqə qalıb. Deməli günün qalan vaxtını bilirəm. 4 saat 40 dəqiqə. 4 saat 40 dəqiqə. Bəs onda günün keçən vaxtını necə tapaq? Günün qalan və keçən vaxtlanca 24 saatdır. 24-dən qalan vaxtı 4 saat 40 dəqiqəni çıxaram. 24 saatdan 4 saat 40 dəqiqəni çıxaram. 24 saatdan çıxıram 4 saat 40 dəqiqəni. 24 saatdan 4 saat çıxmaq olar, amma dəqiqədən dəqiqə çıxmaq üçün onda nə edirəm? Bu 24 saatın 1 saatını əlindən alıram. Bir günüm 24 saat idi. 24 saatın 1 günlüyünü alıram 23 saat. O 1 günün 60 dəqiqədir. 1 saatın 60 dəqiqədir. O aldığımız 1 saat da 60 dəqiqə kimi yazıram və çıxa bilərəm. 23 saatdan 4 saat çıxsam olur 19 saat. 60 dəqiqədən 40 dəqiqə çıxıram, olur 20 dəqiqə. Deməli günün keçən vaxtı 19 saat 20 dəqiqədir. Və bizə deyilir ki, günün keçən vaxtı qalan vaxtdan nə qədər çoxdur? Biz 19 saat 20 dəqiqədən çıxmalıyıq. 4 saat 40 dəqiqəni çıxaq. 20 dəqiqədən 40 dəqiqə çıxmaq olmaz. Ona görə 19 saatın 1 saatını əlindən aldım. 18 saat. Aldığım 1 saat 60 dəqiqədir. O 60 dəqiqəni 20 dəqiqənin üstə qədirəm. Olur 80 dəqiqə. Və alt-altğa çıxsaq 18 saatdan 4 saat çıxsam 14 saat. 80 dəqiqədən 40 dəqiqə çıxsam olur 40 dəqiqə. 14 saat kəs təqa çoxdur. Yəni C variantı. Alıcı puluna 18 qələm və ya 8 dəftər ala bilər. Deməli alıcı pulu nə ala bilər? 18 qələm üstə qələk 8 dəftər ala bilər. Alıcı puluna 18 qələm və 8 dəftər ala bilər və ya 21 qələm və ya hər 21 qələm üstə qələ 6 dəftər ala bilər. Alıcı deyir bütün pulunu neçədən dəftərlə bilər. Hamsını dəftər almalıdır. İndi mən fikir verim. Qələmlərin sayı 3 vahid artanda dəftərlərin sayı 2 vahid azalırdı. Qələm 3 artanda dəftərlərin sayı 2 vahid azalırdı. Belə çıxır ki, 3 qələmin 2 dəftər imiş. 3 qələmin qiyməti 2 dəfənə baxın, 18 qram 8 dəftər almışdı. Qələmlərin sayını 3 vahid artırdım. 3 dənə qələm çox almaq üçün dəftərlərin sayını 2 vahid azaltmalısan. Biz deyəm elə bir 2 dəftər qaytardın, yerinə 3 qələm aldı. Aha, 2 dəftərin, deməli 3 qələmdir. 3 qələmin 2 dəftərdir. Onda mən bu pulun hamısını dəftər almalıyam. Bax fikir verin. 1-ci tənlikdə qoyuram yerinə. 3 qələmin 2 dəftərdirsə, baxın, onda qələmlərin sayı 6 dəfə artdı. 18 qələmin, qələmlərin sayı 6 dəfə artanda dəftərlərin sayı da 6 dəfə artır. 18 qələmin yerinə 12 dəftər yaza bilərəm təcərrürə. Baxın, qələmlərin sayı 3 qələmdən 18 qələmə qaltdı. Qələmlərin sayı 6 dəfə artdı. Onda dəftərlərin sayı da 6 dəfə artar. Olar 12 dəftər. Mən bu 18 qələmi pozub yerinə 12 dəftər qoya bilədim. 12 dəftər + 8 dəftər 20 dəftər ola bilər. D variant. Deyəsən müəllim bəki aşağıda yerə qoyaq olsun. Baxın, 3 qələmdən qaltdı 21 qələmə. Qələmlərin sayı 7 dəfə artdı. Onda bu Dəftərlərin sayı da 7 vahidə, 7 dəfə artar. Qələmlər 7 dəfə artsa, dəftərlər 7 dəfə artar. 2-nin 7 dəfə artıranda olur 14. 21 qələmin yerinə 14 dəftər yaza bilərəm. 14 dəftər üstəgəl 6 dəftər yenə də 20 dəftər olacaq. Bütün hallarda cavab çıxacaq 20. Dəyişənləri azalan sırada yazın. a + 5 = b - 7 bərabərdirsi. Buların hamısına 5-dən böyük bir yuvarlaq ədəd 10 verirəm. 10, 10, 10. A-nın üstünə 5 gələndə 10 eləyir. Neçənin üstə 5 qoysaq 10 eləyər? 5-in. A 5-dir. Nəcədən 7 çıxsaq 10 eləyər? 17-dən. C də elə öz üstündəki 10-u götürəcək qiymət kimi. Deməli A 5-dir, B 17-dir, C 10-dur. Dəyişənləri, yəni hərfləri azalan sıraya düzün. Böyükdən kiçiyə. Ən böyük B-dir. B-dən kiçik C-dir. C-dən də kiçik A var. B C A Yəni B variantı. Hesablayın, cavab kvadrat santimetrdən soruşur. Kəmarat metri kvadrat santimetrə keçirəndə arxasına 4 dənə sıfır atılır. Üçüncü 1 metrin 100 santimetrdir. Kvadrat metr kvadrat santimetrdə 100-ü kvadrat hesablayır 10000. 50 kvadrat metri kvadrat santimetrə, santimetrə keçirmək üçün 10000-ə 10 vurmalısan. 10000-ə -də 4 dənə sıfır var. Onda bu 50-nin arxasına 1 2 3 4 dən 0 atdım. Aldım 500000 kvadrat santimetr. Çıx kvadrat desimetri. Kvadrat santimetrə keçəndə 100-ə vurublar arxasına 2 dənə sıfır atırlar. Niyə? Çünki 1 desimetr 10 santimetrdir. Kvadrat alsam 10-un kvadratı 100 eləyir. 60 kvadrat desimetri kvadrat santimetrə çevirmək üçün 60-ı vurun 100-ə. Yəni 60-ın arxasına 2 dənə sıfır atın. 6000 kvadrat santimetr. Çıx 400 kvadrat santimetr. Deməli 500 minlə 6 600 min çıxanda olur 494 min. 494 minlə 400 çıxanda olur 493 600. Baxın, deməli kalkudazaq. 500 minlə çıxıram 6000-i. Sıfırlar çox da çoxdur. 500 minlə çıxıq 6000-i, çıxıq 400. 493 600, bəli. 493600 B variantı. Azər və Aqşin həftənin çərşənbə günü hər ikisi iş növbəsindən çıxıblar. Azər 5 gündən bir, Aqşin 4 gündən bir növbəyə çıxıblarsa, onların ortaq növbələri, növbəti onların növbəti, yəni gələn dəfəki ortaq növbələri həftənin hansı günə düşəcək? Azər və Aqşin həftənin çərşənbə günü növbədədir, düzdür? Bir də azər 5 gündən bir, axşam 4 gündən bir xidmətə çıxırsa, 5 ilə 4-ün ortaq məxrəci 20-dir. Bunlar bir də 20 gündən sonra növbədə olacaqlar. Onların ortaq növbələri həftədən artıq ön düşəcək. Baxın, həftənin bu gün çərşənbə günü növbədədirlər. Düzdürmü? 20 günə sonra bir də növbəyə çıxacaqlar. Çərşənbə gününə, bu gün çərşənbədirsə, 20 günə sonra həftənin hansı günü olacaq? Onu istəyirəm məndən. Baxın, bu gün çərşənbədirsə, 7 gündən sonra yenə çərşənbə. 14 gündən sonra yenə çərşənbə. 20 günün 14 günü gedib, yenə çərşənbədir. Yerdə 6 gün qalıb. Onda çərşənbə gününün üstünə 6 gün gəlməlisən. Çərşənbənin üstünə 6 gün gələndə o da çərşənbə oxa. Belə bir qayda qət etmişdim sizə. 6 gün üzərinə gəlməkdən sə çərşənbə gününün üstünə 6 gün gəlməkdən sə 6 günün üstünə çəksənsə 1 həftə 7 eləyəz. 1 gün gəlsəm, düzdürmü? Çərşənbə çərşənbənin üstünə 6 gün gəlməkdənsə 1 gün geri çıxıram üstündən. 1 gün geri qayıdım. Çərşənbədən 1 gün çıxanda olur çərşənbə axşamı. Deməli aldığınız bu 20-ni bölməlisiniz 7-yə. Bizə qalıq lazımdır. Qalıq 6 olur. Çərşənbə gününün üstünə 6 günü gəlməlisiniz. Bax həmin o çərşənbə gününün üstünə 6 gün gələndə olacaq çərşənbə axşamı. 5200BA dörd rəqəmli ədəd 10-a və 12-yə qalıqsız bölünür. Bəyinim üçün qiymətləri cəmi tapın. Ədəd 10-a bölünürsə, ədədin sonu 0-la qutarmalıdır. Deməli bu A 0 imiş. A-nı tapdıq, 0. Ədəd 12-yə də bölünsə, 12-yə bölünməni belə yaza bilərik. 3 * 4 = 12 bərabərdir 3 * 4. 12 = 2, 2 * 6 vuraq aldı. 2-ni 6-yı ixtisara getdilər deyə bunu qəbul edirik. Ədədin 12-yə bölünməsi üçün həm ədəd həm 3-ə, həm 4-ə bölünməlidir. Ədədin 4-ə bölünməsi üçün Son iki rəqəmli ədəd 4-ə bölünməlidir. Yəni 1 qoysam 14-ə bölünmür. 2 qoysam 24-ə bölünür. 3 qoysam 300, u 3 arxasında 0, 34-ə bölünmür. 4 qoysa, qoysam 44-ə bölünür. 5 qoysam 50, 54-ə bölünmür. Amma 6 qoysam 64-ə bölünür. 7 qoysaq 74-ə bölünmür. 8 qoysaq 84-ə bölünür. 9 qoysaq 94-ə bölünmür. Demə 4-ə bölmək üçün b-nin yerinə baxın 2, 4, 6, 8 dayanmalı imiş. Bu ədədin 3-ə bölünməsi üçün qaydamız nədir? Ədədin 3-ə bölünməsi üçün rəqəmləri cəmi 3-ə bölünməlidir. Baxın, 5-in, 2-nin və bu 0-ın cəmi 7-dir. 7-nin üstünə 2 gəlsəm 9, aha, 9-u 3-ə bölünür. B 2 ola bilər. 520-ın cəmi 7 idi. 7-nin üstünə bu 4-ü gəlsəm 11, 11 yox, 3-ə bölünmür. 520-ın cəmi 7 idi. 7-nin üstünə bu 6-nı gəlsəm 13, yox, 13 3-ə bölünmür. 5 2 0-ın cəmi eləyir 7. 7-nin də üstünə bu 8-i gəlsəm, b-ni yerin 8 qoymuşdum. O düzdürmü? 7-nin üstünə 8-i gəlsəm 15. Aha, 15 3-ə bölünür. Deməli b 2 ola bilər, 8 ola bilər. B-nin mümkün qiymətlərinin cəmini istəyir bizdən. 10. 2 ilə 8-i cəmləyirəm. Qabın 3/2 hissəsi yağ ilə dolduqda, deməli qabın kütləsinə x, yağın kütləsinə y dəyərəm. Qabın 3/2 -də hissəsi yağla dolduqda x + 3/2 y kütləsi 33 kq olur. 1/2 hissəsi dolduqda x + 1/2 y 26 kq olur. Bu tənliyi həll edirəm. Alt alta çıxsaq x-lər ixtisar. Olacaq 3/2 y - 1/2 y = 33-26 = 7. Məxləkdən qurtulmağın yolunu öyrənmişik. Necə edirdik? məxrəclərə ortaq məxrəc 3 ilə 2 ortaq məxrəci 6 tapırdıq. Bütün tənliyi 6-ya vururuq. Yəni 6-nı kəsrinə vuranda əvvəlcə onun məxrəcinə bölürük. 6-nı 3-ə bölürük 2, 2-ni 2y-y vuranda 4y. çıxıq 6-nı 2-yə böləndə 3, 3-ü 1y-y vuranda elə 3y. bərabərdir 6-nı birdə 7-yə vurmalısınız 42. Buradan y = 42. Bizə nə deyir? E, qab neçə litr yağ tutur? Garant tumana iyilik eklikdə müstəqil, eklikdə 42 tapışıq. Qab 42 litr yağdır. İki müxtəlif natural ədədin cəmi 86-dır. Deməli, iki müxtəlif natural ədəd a ilə b-dir. Cəmi 86-dır. Həminlərin hasili ən çox neçə olar? Hasilin ən çox istəyirsə, həmin 86-nı 2-yə bölürük. 43. Ədədlərin hər birinə 43, o birisinə də 43 versəm, 43 * 43-ə vuraram. Amma bizə deyirlər ki, iki müxtəlif natural ədəd. Axı 43 ilə 43 eynidir. Onda müxtəlif deyilsə, bunu qəbul eləyən məram. Onda 43 hansı iki ədədin arasındadır? Bir aşağıı, bir yuxarısını tapın. 43 42 ilə 44-ün arasındadır. Ha 42-ni vuraraq 44-ə. 43-ü göstəriləcəklə 44 qoyaraq 1848 olar. E variantı. 120 ədəd ki olub üçün hər bir tərəfinə eyni sayda olmaqla, yəni 120-ni 2-yə bölsəm hər tərəfə 60 dənə ağac gəlmişik. Üçün hər tərəfinə 60 ağac gəlmişik. 2 metr aralıqla əkə bilərsən. Aha. Onda 60 metri 2 metr arayla əkmişəmsə neçə dənə ara yaranır? 60-ı bölürəm 2-yə. 30 dənə ara yaranır. E bağışdım, 60 dənə ağac idi. 60 dənə ağac idi. 60 ağacın 59 arası olur axı. Baxın 120 ağacı yolun iki tərəfinə bərabər sayda bölsəm 60 dənə ağaç yaranır. 60 dənə ağacın neçə arası olur? 1 vahid az. Yəni 59 dənə ara var. 59 dənə aranın hər biri 2 metrdən araların sayını aranın uzunluğuna vururam. 59 vururam 2-yə eləyir el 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 118 metr. Küçənin uzunluğu, bir tərəfin uzunluğu 118 metrdir. Onda digər tərəfin uzunluğu da 118 metrdir. Küçənin uzunluğunu hesablanda bu ikisini cəmləmirsiniz. Yox. Küçənin bir tərəfinin uzunluğu elə küçənin uzunluğu sayılır. 118. Kitab səhifələndərkən 45 dəfə 7 rəqəm istifadə olunub. Kitab ən çox neçə səhifədir? Deməli B-dən 99-a kimi 20 dəfə 7 rəqəmi çıxdır. Hər 100lükdə 20 dənədir. 100-dən 199-a kimi 20 dəfə 7 rəqəmləşdir. 20 20 40 dənəsi gedib. Düzdürmü? Amma bu qız 5-lə başlamay idi. Onda 200-dən sonra 5 dənə 7 sayaq. 200-dən sonraki 201-ci 7, e, 40 200-də kimi 40 dənə 7 gedib. 41-ci 7 207-dədir. 42-ci 7 217-dir. 43-üncü 7 227-dir. 44-üncü 7 237-dədir. 45-ci 7 hardadır? 247-də. 46-ncı 7 hardadır? 257-dədir. Bir kitab deyir ən çox neçə səhifədir? Baxın 45-inci 45 dəfə 7 işləmişəm, düzdürmü? Ən az ən çox yox. Ən az istəsəydi 45-ci 7 harda düşəcəydim o, 247. -də. Amma ən çox soruşanda 46-cı 7 hara düşürsə? 45-ci dən sonrakını da. Yəni 46-cı 7-ni də tapıram. 257. Amma üstündən 1 çıxırıq. Yəni 257-dən 1 çıxırıq. 256. E, D variantı. Turist əvvəlcə yolun yarısını, aha, sonra qalan yolun yarısının yarısını, üç dəfə yarı-yarı-yarıya bölür. 2 böldü, 2 böldü, 2 2 2 2 2 2 onda mən bütün yola 2 vurağı 2 vurağı 2 8 bütün yola 8x verəcəm bu mənim bütün yolum olsun bütün yoldan deyir turist əvvəlcə yolun yarısını sonra qalan yolun yarısının yarısını getdi və 30 kilometrə gəlməmiş yolu qaldı onda mən bütün yoldan gedilən yolları çıxacam bərabərdir gedilməmiş yol bərabərdir 36 8x-dən çıxacam əvvəlcə deyir yarısını gedir 8x-in yarısı 4x-dir çıxır. Sonra deyir qalan yol 8x-d 4x çıxanda qalan yol 4x eləyir. Qalan yolun deyir yarısının 4x-in yarısı 2x-dir. Yarısının 2x-in yarısı x-dir. Qalan yolun, yəni 4x-in yarısının yarısı 1x eləyir. 4-ün yarısı 2, 2-nin də yarısı 1. Ona görə çıxıram 1x-i. Və bərabər bərabərdən sonra gedilməyən qalan yol yazılır. Bərabərdi 36 km deyir gedilməyib, yəni qalıb. Tənliyi həll etsək 8x - 4x - x eləyir 3x = 12. O 3x = 36, x = 12. 36-ni çəvəldim 12. Turist əvvəlcə neçə kilometr yol getmişdir? x 12-dirsə turist əvvəlcə 4 vrac x. Yəni 4 vrac 12. 48 kilometr getmişdir. 4-ü vuracam x-in qiymətinə 12-yə. Və yaxud da belləyə bilərsiz. X 12-dirsə, bütün yolun uzunluğunu tapa bilərsiz. Bütün yolun uzunluğu 8x idi. 8-i vururam 12-yə. Bütün yol 96 kilometrdir. Tamam. Razıyam, bütün yolu tapmısınız, 96. Amma bu sizdən bütün yolu soruşmura, deyir turist əvvəlcə neçə kilometr yol getmişdi. Baxın, turist əvvəlcə yolun yarısını getmişdi. Əvvəlcə yolu yarısına getmişdi. 96-nın yarısı nə qədər eləyir? 48. A variant. Məlliməmizin biri bax 20 sualın 19-la düz cavab yazıb. Burda cavab 90 96-nı tapbadına görə deyək ki, sualı səhvdir. Amma sual düzük. Niyə? Çünki bütün yolu yox. Əvvəl nə qədər getdiyini soruşdu, əvvəl getdiyi 48 idi. Diqqətsizlik. Saat 17:00-dır. 52 saatdan sonra saat nəçə olacaq? Deməli 17-nin üstünə 52 gələrəm 69. 69-u 24-ə bax bunu 2 yolla eləməyə bilər belə. 17-nin üstünə 52 saat gələrəm. Hə, saat 69-dur. 69 də 100. Amma saat 24 saatlıq sistemdə işləyir axı. 69-u da 24-ə bölürəm. 3 dəfə düşür. E, Bağışlayın, 2 dəfə düşür. Qalıqda 21 qalır. Qalıq, qalıq həmişə saati göstərir. Deməli saat 21:00-dur. Belə də eləməyə olarlar və yaxud bu 52 saati 24-ə bölürəm. 2 dəfə düşür, qalıqda 4 qalır. Bu qalığı 4-dür. Gəlirəm indiki zamanın üzərinə, yəni 17-nin üstünə. Olur 21:00. Yeni al var yanda. Kiçik qardaşın yaşının 3/2 hissəsi böyük qardaşın yaşının 5/2 hissəsinə bərabərdir. Kiçik və böyük. Biz sizlə belə bir qayda öyrənmişdik ki, Bir insan yaşının 3x-i onun 5x-inə bərabərdirsə, yəni sürətləri eynidirsə, hər kəsə öz məhrəcini vermək olar. Kiçik qardaşa 3x, böyük qardaşa 5x. Surətlər eynidirsə, daha ki bunun 3/4-ü onun 5/4-ünə bərabərdir, yenə də eləyə bilərik. Əsas odur sürətlər eyni olsun. Aha, onda kiçik qardaşın yaşı 3x, böyük qardaşın yaşı 5x. Bu qısa yolu biləndən sonra məsələmiz çox sadələşir. Birlikdə yaşlarının cəmi 56-dır. Yaşlarının fərqi tapın. Yaşlarının cəmi, yəni 3x + 5x = 56. 8x = 56. 56-nı 8-ə bölsəm 7. x = 7. x -si 7-dirsə, kiçik qardaşın yaşı 3 vuraq 7. Kiçik qardaşın 21 yaşı var. Bəs böyük qardaşın neçə yaşı var? Böyük qardaşın yaşı 5 vuraq x idi. Yəni 5 vuraq 7. Böyük qardaşın 35 yaşı var. Biz də nə istəyir? Yaşları fərqini tap. Yaşları fərqini soruşursa, böyük qardaşın yaşından kiçik qardaşın yaşını çıxaram. 35-dən 21-i çıxaram. E, 14. Yəni G variantı. Də hər şeydə. Bu qədər. Sonuna qədər izlədiyiniz üçün hər birinizə minnətdaram. Sağ olun, sağlamlıqla qalın.